Şeyxin oğlu işdən çıxarıldı. Azərbaycan-Xəzər dəniz gəmiçiliyi sədrinin müşaviri vəzifəsindən azad olunub. Unikal manşetaza istinadən xəbər verir ki, Azərbaycan-Xəzər dəniz gəmiçiliyi GSC-nin idarə heyətinin sədri Əfqan Cəllovun müvafiq əmri ilə Məhəmməd Paşazadə sədrin müşaviri vəzifəsindən azad olunub. Onunla bağlı qərar bir neçə gün bundan əvvəl verilib. Qeyd edək ki, Məhəmməd Paşazadə Qafqaz Müsəlmanlar İdarəsinin sədri Şeyxülislam Allahşükür Paşazadənin oğludur. Sabah bütün sosial müavinətlər ödəniləcək. Dövlət Sosial Müdafiə Fondu tərəfindən fevralın 26-sında bütün müavinət, təqaüd, kompensasiya və ünvanlı dövlət sosial yardımlarının ödənişinin yekunlaşdırılması nəzərdə tutulub. Bu barədə Unikala Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən məlumat verilib. Xocalı soyqırımının ildönümü ilə əlaqədar bu yollar bağlanılacaq. Xocalı soyqırımının 34-cü ildönümü ilə əlaqədar bəzi küçə və prospektlərdə nəqliyyatın hərəkətində məhdudiyyətlər qoyulacaq. Bu barədə Unikala Bakı Şəhər Dövlət Yol Polisi İdarəsindən məlumat verilib. Belə ki, fevralın 26-sında saat 08:00-dan mərasim qurtaranadək Xocalı prospekti ilə kəsişən, birləşən və paralel olan Mehdi Mehdizadə, Kamandar Əhmədov, Ayaz İsmailov, Süleyman Vəzirov və İzzət Orucov küçələrində avtomobillərin hərəkətini məhdudlaşdırmaqla istiqamət dəyişdiriləcək.